Ulu Öndər Heydər Əliyevin anadan olmasının 93 illiyi Dövlət Miqrasiya Xidmətində də qeyd edilib. Tədbir iştirakçıları əvvəlcə Dövlət Miqrasiya Xidmətinin Heydər Əliyev Muzeyinə baxdılar. Dövlət Miqrasiya Xidmət rəisinin birinci müavini Vəli Nağıyev ümumili liderin həyat və fəaliyyətindən, onun müstəsna şəxsi keyfiyyətlərindən söz açdı. Bildirdi ki, Ulu Öndər Azərbaycanda hüquqi, demokratik və dünyavi dövlət quruculuğunun təməlini qoyub. İnsan və vətəndaş hüquq və azadlıqlarının təminatlı müdafiəsi üçün ciddi islahatlar aparıb. Onun yorulmaz fəaliyyəti nəticəsində çox qısa zamanda Azərbaycan iqtisadi, siyasi, mədəni gücü ilə dünya dövlətləri sırasında öz layiqli yerini tutur. Ulu Öndərin layiqli davamçısı Prezident İlham Əliyevin yürütdüyü qətiyyətli siyasət nəticəsində Azərbaycan dövlətçiliyinin daha da gücləndiyi, ölkəmizin beynəlxalq birliyin nüfuzlu və güclü bir üzvü olaraq mövqelərinin möhkəmləndirildiyi qeyd edilib. Tədbirdə milli liderin milli mənəvi və ümumbəşəri dəyərləri, milli dövlətçiliyimizin qorunub saxlanması yolunda atdığı tarixi addımlar faktlarla iştirakçıların nəzərinə çatdırıldı. Sonda Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən sənədli film nümayiş olundu.